Salam əziz sirdaşlarım, sizə öz doğma kəndimdən, Abşeronun Keşlə kəndindən salamlayıram. Bizim köklərimiz bu kənddəndir və bu yer mənə çox doğmadır. Dədə-baba evimiz də bu kənddə olub və indi də məscidin arxa tərəfindəki köhnə məhəllələrdən birində yerləşir. Amma məqsədim sizə bunu söyləmək deyil, bu bir giriş idi. Bugün biz sizə Abşeron kəndlərində yerləşən tarixi məkanlarla tanış edəcəyik. O məkanlar ki, orada tarix bir o qədər də çox qalmayıb. Bu və digər səbəblər ucbatından tarixi abidələrin bir çoxu təəssüflər olsun ki, elə tarixin özünə qovuşub. Amma bu kəndlərdə ilk növbədə məscidlər, hamamlar, karvansaralar, ovdanlar və digər tarixi yerlər qalmaqdadır. Bu tarixi yerlərə səfər eləmək istədik və sizi də Abşeron kəndlərində tarixi abidələrin bir o qədər də çox qalmadığı, amma çox dəyərli məkanların olduğu Bakı kəndlərinə, Abşerona dəvət edirik. Və ilk sizə təqdim edəcəyimiz yer mənim doğma kəndim Keşlə kəndindən olacaq. Atam həmişə deyərdi ki, kəndimizin ən qədim abidəsi onun məscididir. Şah Abbas məscidi. 17-ci əsrdə inşa edilmiş və günlərimizə qədər gəlib çatan məscidin həyətindəyik əziz sirdaşlarımız. Bu, həqiqətən çox gözəl və çox rahat bir məsciddir. Keşlə cəmaatı üçün ən əziz olan yerlərdən biri Şah Abbas məscididir. Məscid tam simmetrik olan kvadrat şəklindədir. Onun minarəsi də çox gözəldir. Uzaqdan insanı valeh edici bir formadadır. Giriş portalının özü çox gözəldir və stalaktitlərlə bəzədilmiş bu qapı Şirvanşahlar sarayı üslubunda inşa edilib. Gəlin içəri keçək və Keşlə məscidi ilə, Şah Abbas məscidi ilə yaxından tanış olaq. Qeyd etdiyim kimi, bu məscid 17-ci əsrin yadigarıdır. Ötən illərdə aparılmış rekonstruksiya işlərindən sonra məscidin forması bir qədər dəyişilib. Əvvəllər bu tavan hissə yox idi və günbəz tam açıqca görünürdü. Günbəzin özünə diqqət yetirin, çox gözəl bir günbəzdir. Məscidin kənarlarında xüsusi hücrələr də nəzərdə tutulub, amma məscidin ən gözəl hissəsi təbii ki, onun minbəri və mehrabıdır. Mehrab sırf Şirvanşahlar dövrünü xatırladan stalaktitlərlə bəzədilib və müqəddəs kitabımızdan olan yazılarla zənginləşdirilib. Əvvəllər o daşdan ibarət idi. Sadəcə olaraq daş və çox sadə bir görkəmi olsa da əsas məqsəd qeyd etdiyimiz kimi bundan ibarət deyildi. Keşlə məscidi. Çox böyük olmasa da, amma ən əsas insanları öz ətrafına toplayıb, Keşlə cəmaatına uzun müddətdir ki, xidmət göstərir. Mənəviyyata xidmət göstərən yerlərimizdən biridir. Çoxdandır öz məscidimizə, öz kəndimizin məscidinə gəlmirdim. Burayla bağlı mənim də çox gözəl xatirələrim var. Allahümmə səlli alə Muhammed və ali Muhammed. Allahu ekber. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanir rahim. Maliki yevmiddin. İyyake na'budu ve iyyake nestaîn. Ihdinas sıratal mustakîm. O ne diyor? Sen burada ne iniyorsun? Burası senin yerin değil. Git hayatta gözlep sağa gel. Allahumma salli ala Muhammed. Allahumma salli. Allahu ekber. Keşlədə mənim kəndimdə olan daha bir tarixi məkan onun hamamıdır. Biz hal-hazırda hamamın qarşısındayıq. Tarixi bir yerdir və üzərindəki kitabədə tarixi də həkk olunub. 1317-ci il hicri tarixi ilə. Bu təxminən 1880-90-cı illər arasına təsadüf edir. Keşlə hamamının adı da var. Kəblə Paşa hamamı. Gəlin daxil olaq və seyr edək. Hamamın sahibləri onun üzərindəki kitabəni tərcümə də etdirib, içəridən yazılıb. Bismillahirrahmanirrahim. Hamamın tikdirən insan Kərbəlayı Paşa Hacəli oğlu, tikilmə tarixi 1317-ci il hicri tarixi ilə.
binanın memarı isə Kərbəlayı Zeynalabdindir. Nə gözəl ki, belə diqqətli insanlar var bu hamama belə diqqət yetirirlər. Hamamın tarixi ilə də maraqlanır və onu özlərində əks etdirirlər. Hamam sırf Kərbəla şəhərində olan hamamın eynidir. Layihə həmin hamamdır və belə bir hamam içəri şəhərdə də, Ağa Zeynal hamamı da quruluşca onlar təxminən eynidirlər və təxminən eyni dövrdə də inşa ediliblər. Hamamın birinci ızalı soyunub geyinmə otağıdır. Sütunlara diqqət yetirirsiniz. Üzərində olan günbəz 3 istiqamətə pəncərələnib. Kərbəlayı Paşa hamamı həqiqətən tarixin bizə gəlib çatan yadigarıdır. Diqqət yetirirsiniz necə səliqə ilə inşa edilib. Keçid otağı, soyunub geyinmə otağından hamamın əsas çimən zalına hökmən keçid olmalıdır. Bu keçid də burada yerləşir. Və nəhayət çimmə otağı klassik hamam üslubunda, müasir üsulda bərpa edilmiş və insanların xidmətinə verilmişdir. Çox gözəl hamamdır. Çox məmnun etdi bu hamam bizi. Yetər ki, o işləsin. Hökmən fəaliyyət göstərməlidir. İnsanlar gəlməlidir. Köhnə kişilər deyirdilər ki, düzdür, indi hamının evində hamam var, amma əsl hamamın yerini heç nə verə bilməz. Əsl hamam insanların canının rahatlaşdığı bir yerdir. Elə bir yerdir ki, burada insan həm təmizlənir, həm paklanır, həm də rahatlanır, bir rahatlıq tapır. Hamam həm də köhnə kişilərin sövdələşmə yerləridir. Dünyanın siyasətini, olub keçənləri burada canları rahatlıq tapandan sonra müzakirə elədikləri yerdir. Bu istidat oradır sərinlənmək olar. Hamamda! Qışın soğuğunda harada qısınmaq olar? Hamamda! Adam harada pak ola bilər? Hamamda! Əziz sirdaşlarım, Bakının tən mərkəzindən təxminən 40-45 kilometr Səlyan istiqamətində yollananda Sanqaçalda rastlaşdığımız və orta əsrlər tarixinə təsadüf edən bu tarixi tikili ilə sizi tanış etmək istərdim. Azərbaycanda orta əsrlər tarixini özündə ehtiva edən tikililər çox az qalıb. Amma İpək yolunun üstündə olan və Sənqaçalın girəcəyində olan bax bu karvansara 1439-cu ilə təsadüf edir. Təbii ki, sonrakı dövrlərdə o bərpa edilib. İndi yolun qırağında olmasına rəğmən bir qədər diqqətə ehtiyacı var. Abşeron memarlığının və əlaxsus orta əsrlər tarixinin məhz karvansaraların tikilmə dövrünü özündə cəmləşdirən bu karvansarayın adı da bizə gəlib çatmıyor. Yalnız tikildiyi dövr, qeyd etdiyim kimi 1439-cu ilə təsadüf edir. Görkəmli memar Şamil müəllim Fətullayevin araşdırmaları nəticəsində bu tarixi tapmaq mümkün olmuşdur. Karvansaray ilə içəridən tanış etmək istərdim sizi. Diqqətinizə çatdırmaq istərdim ki, o magistral yolun, İpək yolu marşrutunun üzərində olmaq etibarilə təəssüflər olsun ki, bir qədər qırmızı xəttdən kənarda olması nəticəsində bu gün diqqətə ehtiyacı olan tarixi məkanlarımızdan biridir. Çox təəssüf edirəm ki, bu karvansara bir qədər diqqətdən kənarda qalıb. Halbuki onun özünə məxsus bir üslubu var, tikilmə üslubu var. Bakının və Azərbaycanın bir çox yerlərində olan karvansaralardan bura bir qədər fərqlənir. Özünün forması ilə, konkret olaraq dördkünc formada olması və digər karvansaralardan, ən çox içəri şəhər və bayır şəhərdə olan karvansaralardan fərqli olaraq küncülərinin bucaq şəklində deyil, dördkünc olmasından səciyyələndirmək mümkündür. Baxın, burada mənə elə gəlir ki, bir zamanlar müəyyən rekonstruksiya işləri olmuş və bu yer bir qədər restoran stilinə uyğunlaşdırılmışdır. Halbuki otaqların hər biri hücrələr ayrı-ayrı gələn müsafirləri qəbul etmək üçün nəzərdə tutulan şəkildə inşa edilmişdir. Tağ stilli giriş qapıları bu yerin çox köhnə olmasından xəbər verir. Və bir də dəniz kənarında olması, yayda çox isti, qışda isə həddindən artıq soyuq olmasını nəzərə alaraq divarların qalınlığına diqqət
yetirin. Gecələyən insanlar, müsafirlər soyuqdan qorumaq və istidən əziyyət çəkməmək üçün bax belə mühəndislərin, yəni həmin o dövrün inşaatçılarının tikdiyi bu karvansarada özlərini çox rahat hiss edə bilərdilər. Karvansara bir mərtəbəli və özünün damı yuxarı hissəsi olmaq etibarilə yayda bəlkə də orada əyləşib axşam çağlarında dənizdən gələn gəmiləri seyr etmək və yaxud ətrafdakı mənzərədən zövq almaq üçün olan şəkildə inşa edilib. Gəlin, yuxarı qalxaq. Yuxarıdakı bu balaca hücrələr bəlkə VIP otaqlar rolunu oynaya bilərdi. Daha hörmətli və daha mənsəbli qonaqlar üçün bir qədər aşağıda deyil, yuxarıda hündürdə olması və ətrafı nəzərdən keçirmək üçün inşa edilib. Amma onu da qeyd edim ki, ikinci mərtəbə hissəsi çox az bir yeri özündə ehtiva edir, çox az bir yeri tutur. Karvansaranın özünün maraqlı cəhətlərindən biri onun üst tərəfidir. Burada açıq havada da axşam çağlarında səhərin hava almaq üçün əyləşib dənizi seyr etmək mümkün imiş. Əməlli başlı külək tutan bir yerdir. Dənizin görüntüsü görürsünüz necə gözəl bir mənzərə yaradır burada. Şamil müəllimin kitabına əsasən burada təkcə karvansara olmayıb. Karvansaradan sonrakı dövrlərdə gəlib gedən insanların çox güman ki, çoxluğunu nəzərə alaraq, çünki Bakı şəhərinə cənub istiqamətdən gələn və şəhərə yaxınlaşarkən təxminən bir günlük, bir neçə saatlıq yolun olmasını nəzərə alaraq, burada gecələyən insanların rahatlığı və fəaliyyət göstərməsi üçün su lazım idi. Həmin o suyu yaxınlığında, ikicə addımlığımızda gördüyünüz bax, bu iki ovdandan çıxarmaq mümkün imiş. Biz ovdanlara da yaxınlaşacaq, sizi onlarla tanış edəcəyik. Karvansara çox sadə olsa da məni valeh elədi. Özünün sadəliyi və gözəlliyi ilə, dayanıqlığı ilə. Diqqət yetirirsiniz, onun kənarlarında karvansaranı dayanıqlı etmək üçün bax, bu yarım dairəvi, yarım çevrə olan tikililər ona nə dərəcədə möhkəmlik və möhtəşəmlik verir. Və bir də kitabə. Karvansaranın kitabəsi yan tərəfdədir. Amma böyük ehtimal o giriş qapısının üzərində olub və sonrakı dövrlərdə onu burada nə yaxşı ki, heç olmasa burada da olsa qoruyub saxlayıblar. 90-cı illərin əvvəllərində bir sahibkar xanım burada İAŞ obyekti, restoran açmışdı və öz şəxsi vəsaiti hesabına bura torpaq gətirib tökdürmüş, Lənkərandan gətirilən torpaq və bir də ağaclar əkmişdilər. Çox təəssüflər olsun ki, 2000-ci illərin əvvəllərində o xanım buradan getmək məcburiyyətində qaldı və o vaxtdan etibarən bu orta əsrlər yadigarı baxımsız vəziyyətdə qalıb. Tarixi abidəyə belə münasibət yaramaz. Bizim ölkəmizdə orta əsrlər tarixini özündə ehtiva edən və tarixi məkanlarda biri Naxçıvandır. Azərbaycanın digər yerlərində biz belə 14-15-ci əsrlər abidələrinə çox az rast gəlirik. Odur ki, onu qorumaq və diqqət yetirmək lazımdır. Beləliklə, 1437-ci ildə inşa edilmiş karvansara. Bu karvansaradan bir neçə dənədir. Və bizə söylədilər ki, təxminən 23-24 kilometr aralıda daha bir eynən bu karvansaradan var. Və deyilənə görə Şah Abbas hakimiyyəti zamanında inşa edilmiş bu karvansaralardan düz 99 dənə olub Azərbaycan ərazisində. Hər halda tarixi mənbələrdə yəqin ki, bunlara rast gəlmək mümkün olar. Amma mən sizə ovdanları söz vermişdim. Karvansaranın həyətində iki addımlıqda olan ovdanlarla da gəlin tanış olaq. Abşeron memarlığının çox ayrılmaz bir hissəsi, mühüm bir hissəsi bizim yurdumuzda, məmləkətimizdə ən çox Abşeronda rast gəldiyimiz ovdanlardır. Ovdan nədir? Quyu qazılır yerin altında, su çıxdıqca onun ətrafında müəyyən həcm tikilir və pilləkanlarla üzü yuxarı çıxır və qapısı bax belə hər zaman açıq olur. Bu ehsandır həm də. Yoldan gəlib keçən dəvə karvanı ilə yayın istisində susuzluqdan əziyyət çəkənlərin bir qurtum ovdandan içdikləri buz kimi səhərin su və Allah bu
quyunu qazdırana, bu ovdanı tikdirənə rəhmət eləsin deyib keçdikləri bir yerdir. 15-17-ci əsrlərdə inşa edilmiş iki ovdandan biri çox mühüm əhəmiyyətə malik olan bir arxitektura qurğusudur, bir tikilidir. Bunlar yalnız və yalnız daha çox Abşerona aid olan və Abşeronun müxtəlif kəndlərində olan ovdanlardan ikisidir Sanqaçalda bir-birinin yanında. Bunların hansı 15, hansı 17-ci əsrdə inşa edilib, bunu mən sizə dəqiq söyləyə bilməyəcəm. Məğz isə eynidir. Ovdanlar Abşeron memarlığının, bizim tariximizin mühüm bir hissəsidir və bu mühüm hissəni qorumaq, ona hörmət və ehtiram bəsləmək, gəlib ziyarət edəndə sadəcə olaraq üstünə ad yazmaq yox, o haqda danışmaq və ona hörmətlə yanaşmaq vacibdir. Bakı ətrafında və Azərbaycanın müxtəlif guşələrində yerləşən bax belə ziyarətgahlar tarixi faktlara və bu tarixi faktlar əsasında insanların əfsanəyə çevirdiyi yerlərin adı ilə bağlı olan bir ziyarətgahlardır. Bu ziyarətgah Sufi Həmid adını daşıyır. Deyilənlərə görə 14-cü əsrdə İslam dininin yayılması üçün Azərbaycana Ərəbistandan təşrif gətirmiş və çox güman ki, sufizm cərəyanının tanınmış simalarından biri olan Həmidin vəfatından sonra dəvənin harda dayanmasından asılı olaraq qəbri üzərində olan türbənin inşa edilməsi ilə bağlı olan bir əhvalatı özündə ehtiva edir. Və uzun illər zamanı burada olan bax bu ağ dəvə və ağ dəvənin altından müəyyən inanclara görə evladı olmayanların keçməsi nəticəsində daşların hamarcasına, güzgü kimi hamar olması faktı mənim yadımdadır. Çox təəssüf edirəm ki, həmin o daş dəyişdirilib, amma bu əfsanələr, bu əhvalatlar, bu rəvayətlər dildən dilə ötərək günlərimizə qədər gəlib çatıb. 17-18-ci əsrlərdə bu türbənin inşa olunması, qəbrin üstünün götürülməsi ehtimalı vardır və biz də bugün bura təşrif buyurduq və öz adət və ənənələrimizə hörmət əlaməti olaraq tarixi yeri ziyarət edir və onu sizə göstərmək istərdik. Tarixdə bax bu cür əhvalatlar həddindən artıq çoxdur və bu əhvalatların müsəlman aləmi ilə, sırf müsəlman aləmi, İslam aləmi ilə aidiyyatı olması yurdumuzda olan bu tarixi məkanların varlığı ilə mövcuddur. قادرين علىه أن يخلقوا مثلهم بلا وهو خلاق عليم إنما أمره إذا أراد شيئا أن يقول له كن فيكون فسبحان الذي بيده ملكوت كل شيء وإليه ترجعون بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم فاتحة Bir yerin tarixini öyrənmək istəyirsinizsə, hökmən o yerin qəbirstanlığına baş çəkmək lazımdır. Bu yer çox qədimdir. Sanqaçal qəsəbəsindəki Sufi Həmid ziyarətgahının qarşısındakı bu qədim qəbirstanlıqda tək-tək rast gəldiyimiz sənduqa qəbirlərlə yanaşı çox hündür başdaşı üstündə müxtəlif yazıları və şəkilləri olan həmin qəbir sahiblərinin bir zamanlar hansı işlə, hansı peşə və hansı sənətin sahibi olması ilə bağlı olan rəsimlər həkk olunmaqla yanaşı müəyyən informasiya həm də daşıyıcısıdır. O qədər qədim bir yerdir ki, burada Azərbaycan filmlərindən biri lentə alınıb. Torpaq, dəniz, od, səma belə bir Azərbaycan filmi var və bu filmin məğzi həmin bu qəbirstanlıqda lentə alınmış qoca babanın və nəvənin fəlsəfi söhbətindən bəhs edən epizodlar bu qəbirstanlıqda lentə alınıb. Əsl qəbirstanlıq deyəndə, bax buranı nəzərdə
tutmaq lazımdır. İslam dininə uyğun olaraq itən və bir neçə yüz il keçəndən sonra artıq izi qalmayan qəbirlərə də biz burada rast gəldik. Əsl ibrət götürüləsi yerlərdən biridir. Bizim kənddə belə bir adət var, bala. Qəbr üstə həmişə şəkil çəkərlər. Bax, at çəkiblər. Hə, bu Zülfüqar kişinin qəbridir. Rəhmətlik Mehtəridir. Bu da Çayçı Məmmədin qəbridir. Görürsən, üstə samovar çəkiblər. Bəs o nədir? Tikiş maşınıdır, bala. Bir zingir sadıq vardır, dərzi idi. Yaxşı paltar dikərdi. Onun qəbridir. Baba, bəs orada niyə heç nə çəkməyiblər? Yəqin bu elə adamların qəbridir ki, onların heç bir işi, heç kəsin yadında qalmayıb. Yaşayıblər, ölüblər, vəssəlam. Ona görə də adamlar bilməyiblər ki, üstündə nə çəksinlər. Qoyublar elə-belə boş qalsın. Baba, bəs sən qəbrində nə çəkəcəklər? Heç nə. Heç nə. Axı, mən nə eləmişəm? Mən kiməm? Bağban. Nə olsun? Meynələr mənə babamdan qalıb. Mən də onlara qulluq eləmişəm. Vaxtında yerini işləmişəm. Kəsmişəm. Axı, nə olsun? Bax, o alma ağaçlarını əkmişəm, ha? Allah eləsin, onlar yaxşı tutsun. Böyüsün. Çiçək açsın. Onda qəbrimin üstündə onların şəklini çəkəndir. Burada bir ovdan da var və ovdanın tikilmə tarixinin bir əhvalatı, daha doğrusu rəvayəti də var. Deyilənlərə görə burada yaşayan gənc bir gəlinin içərisinə ilan daxil olur və xanım əhd edir. Əgər o ilanı çıxarda bilsəm, hökmən burada quyu qazdıracaq və su çəkəcəyəm. Belə də olur. Ondan dualardan sonra ilan bir gün xanımın bədənini tərk edir və xanım dediyinin üstündə durur. Burada bir quyu qazdırır və ovdan tikdirir. Bu bir rəvayətdir təbii ki, amma rəvayətlərin özünün də kökündə hansısa bir həqiqətlər cüzü də olsa olur və bizim günlərimizə qədər gəlib çatan rəvayətlərlə də biz sizi tanış edirik. Ovdana gəlincə isə onun suyu quruyub, təəssüflər olsun ki, amma elimizin, obamızın bir sözü də var. Su gələn arxa bir də gələr. Bakı kəndlərindəki məscidlərin bir çoxu hansısa hadisəyə bağlıdır. Bu hadisələrin bir qismi 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərində Azərbaycanda, Bakıda neft bumu ilə əlaqədar olan hadisələrdir. Mövsüm Səlim adında neft milyonçusu torpaq sahəsi alır və əhd edir ki, əgər ilk quyu fontan vurarsa, Binə kəndində məscid inşa etdirəcək və belə də olur. Bir göz qırpımında milyonçunun sərvəti aşıb daşmağa başlayır və o sözünün üstündə durur. 1913-cü ildə Binə kəndinin mərkəzi yerində bir məscid ucaldılır. Məscid 3 ilə inşa edilir və bu günün özündə də qapılarını inanclı insanların üzünə açıb. Sırf Abşeron memarlıq üslubunda inşa edilmiş bu məscidin giriş qapıları bir qədər qabarıq formadadır və giriş qapısının üzərində kitabədə məscidin inşa olunma tarixi həkk edilib. Qapının üzərində olan yazılar da hansısa tarixi göstəriciləri özündə əks edir. Bakı məscidləri, Abşeron kəndlərində olan məscidlər özünün müəyyən xüsusiyyətləri ilə fərqlənir. Bu, böyük bir günbəzi olan məscidlərdir adəti üzrə. Bu yerin küləkli, qışda soyuq, yayda isti olmasını nəzərə alaraq məscidin iri divarları, iri pəncərələri, həm də gün işığının ora düşməsinə xidmət
göstərib. Mənə elə gəlir ki, qapıdan içəri keçərək memarlıq abidəsi ilə yaxından tanış olmağa dəyər. Qapının özü bir sənət əsərdir, diqqət yetirirsiniz, bütöv, hazır, iri taxtadan hazırlanmış və günlərimizə qədər gəlib çatan bu qapının cəftəsinin özü tarixin göstəricisidir. Çox maraqlı və latundan hazırlanmış belə dəstəklərə indi çox nadir hallarda rast gəlmək mümkündür. Qapı özü həqiqətən gözəl bir sənət əsəri olmaq etibarilə üstlərindəki taxta üzərində olan işləmələrlə əlamətdardır. Bütün kənd məscidlərində olduğu kimi içəri daxil olub, ayaqqabıları soyunub geyinmək, paltarları asmaq üçün nəzərdə tutulan yerdən sonra qapını açıb Allahın evinə təşrif buyururuq. Məscid həqiqətən möhtəşəm bir məsciddir. Çox hündür günbəzi, iri pəncərələri buranın hər zaman işıqlı olmasına xidmət göstərir. Çox güman ki, çilçırağın forması indi müasir üslubda işlənmiş çilçırağdır, amma keçmiş çilçırağın yeri qorunub saxlanır və yenə də buradan günün axşam çağlarında işıqlanan bu qəndil bura gələn insanlara xidmət göstərir. Məscidin ən əsas yeri onun mehrabıdır. Mehraba diqqət yetirirsiniz. Sadə və eyni zamanda çox gözəl işləmələrlə, bir o qədər də çox bəzək-düzəyə ehtiyac da duyulmayıb, əsas istiqaməti göstərməkdir. Mehrabın üzərindəki daş üzərində işləmələr də milli ornament üslublarımızın özündə ehtiva edən bir şəkildə inşa edilib. Sütunları da çox gözəl. Məscid möhtəşəm məsciddir və digər məscidlərdən sambalı ilə fərqlənir. Diqqət yetirirsiniz, kənd məscidi olmasına baxmayaraq və Bakının Abşeronun seismik zonada yerləşməsinə baxmayaraq, burada sütunlara ehtiyac duyulmayıb və uzun illər artıq 100-dən keçmiş yaşı onu göstərir ki, tarixi və fiziki hadisələr bura bir o qədər də təsir göstərməyib. Məscid özünün ilkin görkəmini tamamilə qoruyub, saxlayıb və bu yerdə bura gələn insanların, ibadət edən insanların da böyük xidmətləri var. Böyük ehtimalla Sovetlər dövründə bura tamamilə başqa məqsədlər üçün istifadə olunsa da 90-cı ildə ölkədə gedən proseslər nəticəsində günlərin bir günü məscid qapılarını açdı və insanlar bura təşrif buyurdular. Yenə də binə cəmaatı burada Allaha ibadətlərini edir və dualarını istəyirlər. Adətən el adəti üzrə gəldikdə bir məscidə təşrif buyurduqda ziyarət namazı qılarlar. Biz də bir müsəlman olaraq borcumuzu yerinə yetirək inşallah. Peyğəmbər Əfəndimizin söylədiyi bir söz var. O deyərdi ki, təmizlik imanın yarısındandır və əgər Səlim məscidi varsa onun yanında hamam da axtarmaq lazımdır. Çox axtarmadan, bax bu qədim tarixi 1852-ci ilə gedib çatan Mehdi hamamını tapdıq. Kəblə Mehdi Binənin tanınmış insanlarından biri idi və öz şəxsi vəsaiti hesabına insanlara xidmət göstərmək üçün kəndin düz mərkəzində hamam inşa etdirdi. Hamam bir gün kişilər və bir gün qadınlar üçün fəaliyyət göstərirdi. 60-cı illərə qədər insanlar burada həçimirdilər, amma hal-hazırki dövrdə hamamın diqqətə və bərpaya ehtiyacı var, əziz sirdaşlarımız. Klassik Abşeron hamamları stilində inşa olunmuş kiçik günbəzi və giriş qapısı yan tərəfdən üstündə kitabəsi də onun kim tərəfindən, hansı ildə tikilməsindən xəbər verir. Belə hamamlar kültürün göstəricisidir və sadəcə bu hamama bir qədər diqqət yetirilsə, mənə elə gəlir ki, kəndin içərisində olan tarixi məkanların biri də öz həyatını yenidən yaşamış olacaq. Binə
kəndinin sakinlərinin nəvazişlə söylədiyi balaca məscid əslində Məşəd Kazım məscididir. Bərpa işləri gedir burada və kənd əhalisinin özünün şəxsi vəsaiti hesabına insanlar doğma yerlərini, ocaqlarını bərpa edirlər. Ötən 100 illər buranın torpağının səviyyəsinin dəyişməsini də özündə ehtiva edir və diqqət yetirirsiniz, bunu pəncərələrdən də açıq aydın duymaq olur. Ən azı 50-60 cm torpaq yuxarı qalxdığından pəncərələr indi aşağı səviyyəyə enmək məcburiyyətində qalıblar. Amma qeyd etdiyim kimi, kənd sakinləri əsası 1844-cü ildə qoyulmuş Məşədi Kazım məscidini öz şəxsi vəsaitləri hesabına bərpa edirlər və bura həqiqətən çox böyük diqqət ayrılır. Məscidin bərpası yüksək səviyyədə aparılır və yalnız üzlükləri dəyişilmə etibarı ilə hər bir şey öz köhnəliyini qoruyub saxlamağa xidmət edir. Məscidin ən maraqlı yerlərindən biri də onun yan tərəfindədir. Mən sizə indi həmin o yeri göstərəcəyəm. İş ondadır ki, balaca məscid və yaxud da Məşədi Kazım məscidi minarəsi olmayıb. Azan vermək üçün qırağdan pilləkanlar olub. Amma bu da sonrakı dövrlərdə tapılıb. Müəyyən işləri apararkən birdən qapı da tapıldı. Bu qapı da sonradan tapıldı və qapını işlək qapı kimi indi də məscidə daxil olmaq üçün istifadə edirlər. Amma ən maraqlı cəhət yan tərəfdədir. Sizə göstərmək istədiyim hissiyə dəvət etmək istəyirəm. Yenidən bərpa olunmuş pilləkanı bu balaca girişi görəndə həmin o insan gözümün qarşısına gəlir. Balaca boylu, arıq çəlimsiz bir insan pilləkanlarla yuxarı qalxır. Burdan təzim edərək məscidin yuxarı hissəsinə qalxır və insanları ibadətə səsləyən həmin o qocanı gözünüz önündə canlandırın. Çox güman ki, Sovetlər dönəmində bax belə yerlərin ağzı xüsusi olaraq tikilmiş, bağlanmış, gizlədilib ki, insanlar buranın nə üçün olduğunu unutsunlar. 70-ci, 80-ci illərdə burada xalça sexi fəaliyyət göstərirdi. Fəqət 90-cı illər gəldi və Azərbaycan öz müstəqilliyini qazandı. Ölkənin müxtəlif yerlərində məscidlər öz qapılarını yenə inanclı insanların üzünə açdılar. 90-cı illərin sonunda, 97-98-ci illərdə Məşəd Kazım məscidi də qapılarını özünün ilkin tikintisi üçün nəzərdə tutulan bir tərzdə məscid kimi açaraq insanları yenidən dəvət elədi. Gözümü açan gündən dünyanı qaranlıq görmüşəm. Bu qaranlıqda eşitdiyim ilk söz Allahu Əkbər, Allahu Əkbərdir. Bərpa işləri həqiqətən çox böyük zövqlə aparılıb və insanlar yenə də bura gəlir, yenə də burada öz ibadətlərini edirlər. Salam əleyküm. Diqqət yetirirsiniz, balaca məscid adlanmağına baxmayaraq, o heç də balaca deyil və bütün atributları ilə insanları öz qoynuna toplamağa hazır olan bir məsciddir. Məscidin bərpa işləri müasir texnologiyanın köməyi ilə və müasir Azərbaycan xəttadlığının ən gözəl nümunələrini özündə ehtiva etməklə aparılıb. Məscidin ən əsas hissəsi onun sütunları və bu üç hissədən ibarət olan ibadət zalı, ibadət zalının qarşısında olan bax, bu gözəl mehrabdır. Qeyd etdiyim kimi, burada yalnız bərpa işləri aparılıb, heç nəyə müdaxilə edilməyib. Sadəcə olaraq yeni texnologiyalardan istifadə olunmaqla bax, bu kaşrılar həkk edilib. Amma məscidin özünün mehrabının ilkin görünüşünə qətiyyən xələl gətirilmir. Və mənə elə gəlir ki, bax, belə bərpa işi ona bir qədər də gözəlliyi bəxş edib. Belə yerlərə gələndə insan bir huzur, bir rahatlıq tapır və əsas nə üçün bu məscid inşa olunub? Bugün bura gələn insanların gəlişi, ona münasibəti və bir daha vurğulamaq istərdim ki, öz şəxsi vəsaitləri hesabına buranı qorumaları, bərpa etmələri çox böyük təqdirə layiq bir hadisədir.
Məşədi Kazım məscidinin əsas giriş qapısı bax burdan olub. Və qeyd etdiyim kimi tarixi proseslər nəticəsində torpaq yuxarı qalxdığından qapının ölçüləri belə balacalaşıb. Amma burada da bir simvolizm var. Allah kəlamı yazılmış bu məscidin kim tərəfindən, nə üçün və neçənci ildə yazılması kitabədə həkk olunan yerin altından təzim edərək məscidə daxil olmaq özü də bir simvolik göstəricidir. Zirə kəndinin düz mərkəzindəyik. Burada bir-birinin yanında qonşuluq edən iki abidə var. Onlardan biri məscid, cümə məscidi. Yerində köhnə məscidin sökülüb, yenidən gözəl, müasir üslubda inşa olunmasına rəğmən, əziz sirdaşlarım, sizə bir mövzu təklif etmək istərdim. Biz Azərbaycanın müxtəlif yerlərində belə hadisəyə tez-tez rast gəlirik. Daha köhnə abidə sökülərək onun yerində yeni bir abidə ucaldılır və deməli, həyat davam edir. Zirə kəndində də belədir. Gördüyünüz, bu cümə məscidi yeni inşa edilib və biz nə zamansa bu kəndə yenə də gələcəyik və burada inşa olunmuş bu məscidlə sizi yaxından tanış edəcəyik. Hələlik isə qarşısında dayandığımız bu tarixi məkan hamamdır. XVIII əsrdə inşa edilmiş bu hamam klassik Abşeron memarlıq məktəbinin bir nümunəsidir, bir təcəssümüdür. Diqqət yetirirsiniz, üzərindəki kitabə pozulsa da bərpa nəticəsində ilkin görkəminə yaxın vəziyyətdə qorunmuşdur, saxlanılmışdır. Bərpası da yaxın zamanlarda həyata keçib. Ötən illərdə bərpa zamanı ən yaxşı üsuldan istifadə edilib. Daşları göstərmək. Bu fəlsəfə mənə elə gəlir ki, ən uğurlu bir fəlsəfədir. Daşların həyatını davam etdirmək, onun üstünü malı ilə örtmək ehtiyac yoxdur. Bax belə, mənə elə gəlir ki, daha gözəl və daha səmərəlidir. İki günbəzli, dördkünc formada olan bu hamam məscidin yanında inşa edilməklə həm də bir təmizlik simvoludur. İbadətə gələnlər üçün hökmən vacib olan bu atributu özündə ehtiva edib. Meşedi, hamam xoşunuza gəldi, çox yaxşı hamam idi. Ölü girsə dirilibsin. Evet, evet. Hamam çox gözəl bərpa olunub. Əslində, bərpa işləri belə səliqə ilə aparılmalıdır və tarixə hörmət əlaməti olaraq bu cür bərpa olunmalıdır. Hamam onun sahibinin əyləşdiyi yerdən başlayır. Hamamçı burada əyləşərmiş. Yeri gəlmişkən, Zirə kəndindəki bu hamam da günlərin bir günü kişilər üçün, bir günü qadınlar üçün işləyərdi. Hamama gələnlər, bax burada paltarlarını soyunar, ayaqqabılarını xüsusi yerlərə qoyar, ondan sonra içəri daxil olardılar. Adətən köhnə hamamların içərisində, bax bu yerdə soyunub geyinmək yerində bir balaca hovuz da olardı. Çox güman ki, bərpa zamanı itirilib keçid otağı və nəhayət hamamın əsas çimən hissəsi. Bərpa zamanı kanalizasiya suyunun axdığı yer də müəyyən edilib. Su buradan axıb gedərdi və bir qayda olaraq belə hamamlarda bu suyun hara axıb getməsi sual doğurur. Mən ehtimal edirəm ki, burada da həmin o suallar qalmaqdadır. İçəridə tər otağı buxarla çinmək üçün və əyləşən hissələr adətən bu yerlərdə su kranları olardı və isti suyu məhz bax belə yerlərdən götürərdilər. Yan tərəfdəki otaqlar isə xəlvəti otaqlardır. Hamamçının həm masaj, həm kisə ilə işləməsi, öz məharətini göstərməsi üçün nəzərdə tutulan otaqlar idi. Bir qayda olaraq Abşeron hamamlarının bir xüsusiyyəti də var. Hamamın günbəzində üç istiqamətə kiçik pəncərə açılır. Adətən Xəzri şimal tərəfdən əsən küləyi nəzərə alaraq və nəzərə alsaq ki, Xəzri ilin daha çox günləri əsərdir, şimal tərəfdən pəncərə qoymazdılar ki, hamamın içərisinə toz torpaq düşməsin, çimən insanlara maneçilik törətməsin. Bax, belə bir gözəl hamamla da bərpa olunmuş Zirə kəndinin
qədim bir hamamı ilə 18-ci əsrdə inşa edilmiş hamamı ilə sizi tanış etdik, əziz sirdaşlarım. Zirək kəndində iki qəbirsanlıq var. Birinə aşağı qəbirsanlıq, digərinə isə köhnə qəbirsanlıq deyirlər. Bax, biz həmin o köhnə qəbirsanlıqdayıq. Burada həqiqətən çox qədim qəbirlər var. Sənduqə tipli, hündür başdaşlı olan qəbirlərlə yanaşı çox qəribə bir tikiliyə rast gəldi. Əslində, bu tikilin nə olduğunu ehtimal etmək də çətindir. Əziz sirdaşlarımız, bu yerdə Facebook səhifəmiz haqqında məlumat vermək istərdim. Və bu səhifəyə yazaraq Zirə kəndindəki arxada gördüyünüz bu tikilinin nə olması barədə məlumatınız varsa, lütfən bizimlə bölüşün. Nəzərə alaq ki, giriş qapısının yanında gördüyünüz o güllə yerləri böyük ehtimalla 1918-ci il hadisələrinin şahididir. Ermənilərin atdığı güllələrin izləridir. Tikili çox qəribə formaya malikdir və onun bir neçə yerdən girişi var. Böyük ehtimalla burada müəyyən ayinləri həyata keçirmək mümkün olurmuş. Amma sizə müraciət edərək ehtiyacımızı bildirmək istərdik. Lütfən, məlumatlarınız varsa bizimlə bölüşməyə tələsin.